Laura Sanchez çox gözəl qız idi. Onun gözləri həmişə gülürdü. Saçları uzun və tünd qəhvəyi rəngdə idi. Daim diqqət mərkəzində olsa da, heç kimə gözünün ucu ilə də baxmırdı. Bir gün əsl sevgisini tapdı. Juan Figuera adlı oğlanla tanış olanda, Flora'nın 19 yaşı vardı. Qız Juan'ın xarici görkəmindən çox təmiz ürəyinə aşiq idi. Hər ikisinin uşaqlığı çətin keçdiyindən tez dil tapdılar. Eyni universitetdə oxuyurdular. Günləri bir yerdə keçirdi. Bir gün Juan Amerikada yaşayan atasının yanına getmək istədiyini söylədi. 2012-ci il idi. Əfqanistan müharibəsinin ən ağır vaxtları idi. Juan Meksika Universitetində oxumaqla müharibə abu havasından uzaq olacağını düşünürdü. Flora sevgilisinin Amerikaya getmək istəməyinə təəccüblənmədi. Lakin onun cəsurluğuna bir daha vuruldu. Juanın onu sevdiyindən, onu qorumaq istədiyindən də əmin idi. Hətta evlənəcəkləri haqqında da düşünürdülər. Maddi sıxıntılar onlara evlənmək imkanı vermirdi. Juan bunları gördükcə çox düşünürdü. Atasına hərbiyə getmək istədiyini söylədi. Beləcə hərbidən qayıdarkən, qarşıda yeni imkanlar açılacağına, Flora ilə evlənə biləcəyinə ümid edirdi. Atası razılaşdı. 2014-cü ilin may ayında Juan artıq hərbiyə getmək üçün hazır idi. Flora ilə son görüşdə qıza bunları söylədi. Üzülmə, qayıdarkən çoxlu pulum olacaq və evlənəcəyik. Xəyallarımızdaki evi alacağıq. Təhsilini yarımçıq qoyma, məni gözlə. Hər ikisi göz yaşı tökürdü. Beləcə ayrıldılar. Hər axşam telefonla danışsalar da, aralarındakı məsafə onlar üçün çox uzun idi. Bir dəfə Juan yaxın vaxtlarda dönəcəyini dedi. Həmin gündən onların əlaqəsi kəsildi. 2 həftədən çox Juandan xəbər çıxmadı. Flora Juana ayrılarkən, hamilə olduğunu demədiyinə görə özünü danlayırdı. Beləcə Juandan xəbər çıxmadan aylar keçdi. 2015-ci ilin yanvarında Flora ana oldu. Əfqanistan müharibəsi 2014-cü ilin dekabrında sona çatsa da, Juandan yenə xəbər yox idi. Flora sevdiyinin ölə biləcəyini ağlına da gətirmirdi. Kimsə ona Juanın müharibədə ölə biləcəyini inandıra bilmədi. Juanın geri dönəcəyinə söz verdiyini xatırlayaraq hər gün ağlayırdı. Ailə üzvləri də Floranın kədərinə şərik çıxdılar. Hərbi idarədən Juanın ölümü ilə bağlı gələn xəbər də Floranı inandırmadı. Çünki Juanın məzarı yox idi. Juansız 3 il keçirən Flora hər gün ağlayırdı. Tək təsəllisi oğlu idi. Bir gün telefonuna gələn mesaj səsinə diskindi. Mesaj Juandan idi. O yazırdı. Salam sevgilim, tez gələ bilmədiyim üçün bağışla. Bizə hücum etdilər. Mən sağ qalmağı bacardım, lakin Əfqanistanda məni əsir götürdülər. İndi yaxşıyam və yaxın zamanlarda yanına gələcəyəm. Səni sevirəm. Flora çox təəccübləndi. Sonra isə ümidlərdən qanad alaraq xəbəri öz ailəsinə də, Juanın ailəsinə də söylədi. Yaxınları bu mesajı tanışlardan kiminsə göndərdiyini düşündülər. Flora yenə də mesaja baxır, ümidini itirmirdi. Üstündən 2 həftəyə yaxın vaxt keçdi. Juan hərbi geyimdə, yaxasında döyüş meydalları taxla halda gəlib çıxdı. Floranın Juanı qucaqlayaraq ağlaması hamını kövrəltdi. Burada Juanı da balaca bir sürpriz gözləyirdi. Bu sürprizin adı da Juan idi. Çünki Flora oğlunu belə çağırırdı. Juan oğluna sarılıb hönkürdü. Floranın göz yaşları da dayanmırdı. Amma bu göz yaşlarından xoşbəxtlik boylanırdı. Əziz dostlar, videonu bəyənsəniz, videonun altındakı bəyən düyməsini basmağınızı və Demədi Demə kanalına abunə olmağınızı sizdən xahiş edirəm. İzlədiyiniz üçün təşəkkürlər. Dəstək olduğu üçün Aqat Təbii Daşlar mağazasına təşəkkür edirik.